Qoç. Səhər adi haldan daha çox əsəbləşəcəksiniz. Ona görə də vacib işlərə başlamamalı və yaxınlarınızla ciddi məsələləri müzakirə etməməlisiniz. Hətta xırda şeylər də sizi yoldan çıxara bilər. Sakit qalmağa çalışın. Əşyaları qaydasına salın və digər adi ev işləri ilə məşğul olun. Bu sizi daha dinc əhval-ruhiyyədə saxlayacaq. Biznes sferasında yaxşılığa doğru dəyişikliklər mümkündür. İş nəzərə çarpacaq dərəcədə asanlaşacaq, bir çox çətinliklər keçmişdə qalacaq. Rəhbərlik və biznes tərəfdaşları ilə vacib məsələləri müzakirə edə, hətta çox tələsməsəniz, perspektivli müqavilələr bağlaya biləcəksiniz. İradə gücü, dözümlülük və əzmkarlıq istənilən çətinliyin öhdəsindən gəlməyə kömək edəcək. Ona görə də vacib məsələləri sonraya qoymamalısınız. Bir çox problemləri həll edəcək, mürəkkəb danışıqları uğurla aparacaq və qarşılıqlı fayda üçün hamı ilə razılığa gələ biləcəksiniz. Nüfuzlu insanlarda xoş təəssürat yarada və onlardan dəstək ala biləcəksiniz. Tam sevdiyiniz şəkildə davranaraq uğur qazanmaq şansınız olacaq, qətiyyətlə və tez. Hər şey dərhal nəticə verməyəcək, amma hansı maneələrlə üzləşməyinizdən asılı olmayaraq başladığınız işi tərk etmək ağlınıza belə gəlməyəcək. Günün ikinci yarısı xüsusilə maliyyə baxımından uğurlu olacaq. Gözlənilməz pul axını və sərfəli sövdələşmələr mümkündür. Romantik münasibətlər sahəsində müsbət tendensiyaların təsiri də nəzərə çarpacaq, lakin yenə də o qədər də əhəmiyyətli olmayacaq, gün ortadan sonra diqqətiniz biraz yayınacaq. Yeni layihələrə başlamamalısınız, başladığınız işi bitirmək və biraz dincəlmək daha yaxşıdır. Şəxsi sahədə işlər daha yaxşı olacaq. Anlaşmazlıqlar keçmişdə qalacaq və yerini harmoniya, anlaşma və qarşılıqlı dəstək alacaq. Ailə tədbirləri, dostluq görüşləri və romantik görüşlər də yaxşı keçəcək. Bəzi qoçları xoş sürprizlər gözləyir, mövcud əlaqələri gücləndirmək üçün əlverişli zamandır. Axşamı çoxdan görmədiyiniz dostlar və ya qohumların əhatəsində keçirməyə dəyər. Buğa. Günün əvvəlində emosiyaların öhdəsindən gəlmək çətin olacaq. Diqqəti cəmləmək sizin üçün çətin olacaq və kiçik, lakin lazımlı bir şeyi itirmək ehtimalınız var, bir çox buğa yaxınlarının problemləri ilə məşğul olmalı olacaq. Hər şey yaxşı olacaq, amma gözlənilənindən daha uzun çəkəcək. Alış-veriş üçün yaxşı gün deyil, həddən artıq pul xərcləmək riskiniz var, işgüzar münasibətlərdə təmkinli olmaq vacibdir. Günün ilk yarısında bəzi köhnə səhvləri düzəltmək və əvvəllər əldən verdiyiniz imkanlara çatmaq imkanınız olacaq. Ancaq çətin ki, bunu tək başına edə biləsiniz. Ehtiyatlı olmasanız, pis təsir altına düşmək və ya yerinə yetirilməsi son dərəcə çətin olacaq öhdəliklər götürmək riskiniz var, müstəqil iş sizə əhəmiyyətli uğurlar qazanmağa kömək edəcək. Yaradıcı peşələrin nümayəndələri təbiətin onlara bəxş etdiyi istedad və qabiliyyətlərdən tam istifadə etməyə imkan verəcək təkliflər alacaqlar. Anı dəyərləndirin, çoxlu uğurlu imkanlarınız olacaq. Öz fikrinizi başqalarına çatdıra və etibarlı həmfikir insanlar qazana biləcəksiniz. Düzgünlüyünüz hər kəsin xoşuna gəlməyəcək, lakin bir çox məsələləri tez başa düşməyə imkan verəcək. Fikirlərinizi yayındırmayın, plana əməl edin, o zaman gələcək uğurun əsasını qoya biləcəksiniz. Bu yaxınlarda ideyalarınıza tənqidi yanaşan birindən kömək istəməyə hazır olun. İnanın, bugün o sizin ən etibarlı müttəfiqiniz olacaq, bir çox buğaları gün ortadan sonra xoş sürprizlər gözləyir. Köhnə və yeni tanışlarla ünsiyyət qurmaq, bəzi ailə tədbirlərində iştirak etmək üçün əlverişli zamandır. Hər ikinizin bəyəndiyi bir yer seçsəniz, romantik görüş də yaxşı keçəcək, günün ikinci yarısı daha az əlverişli olacaq. Diqqəti cəmləmək və düzgün qərarlar qəbul etmək çətinləşəcək. Əksər buğa bürcü nümayəndələri özlərindən çox şey tələb etməməlidir. Yaxınlarınızla münasibətlər ahəngdar şəkildə inkişaf edəcək, ümumi problemləri həll etmək üçün birləşə biləcəksiniz. Başqa şəhərlərdə və ölkələrdə yaşayan qohumlarla anlaşmaq bir qədər çətin olacaq. Sevdiyiniz insanla bəzi vacib məsələləri müzakirə etmək lazımdırsa, bunu telefonla və ya ani messengerlərdən istifadə etməklə deyil, şəxsən etmək daha yaxşıdır. Bu şəkildə bir-birinizi daha tez başa düşəcəksiniz. Günün ortalarında planlarınızı dəyişməyə məcbur edəcək müxtəlif gözlənilməz hadisələr ehtimal olunur. Axşam saatlarında ortaq işgüzar maraqlarınız olan dostlarla söhbət etmək zərər verməyəcək. Əkizlər. Qarşıda sizi məşğul gün gözləyir. Eyni zamanda bir sıra problemlərin öhdəsindən gəlməli olacaqsınız. Ailəli əkizlər yaxın qohumların köməyinə ehtiyac duyacaqlar.
Bu çox ağır olmayacaq və nəticə sizi sevindirəcək. Bununla belə, daxili vəziyyətinizi izləmək vacibdir. Əsəbiliyin artması ehtimalı var, buna görə də hər hansı kiçik şeylərə həddindən artıq reaksiya verə bilərsiniz. Yeni imkanlar və xoş sürprizlər günüdür. Çox şey gözlədiyinizdən də yaxşı olacaq. Yeni işlərdə uğur ehtimalı var, xüsusilə ixtiraçılıq və təxəyyül tələb olunan yerlərdə yaxşı iş görəcəksən. Uzaqdan gələn xoş xəbərlər şəxsi biznesini inkişaf etdirməklə məşğul olan əkslər bürcünə sevinc bəxş edəcək. Pis niyyətli insanlarla belə ümumi dil tapmaqda yaxşı olacaqsınız. Cazibədarlığınızdan istifadə edin, sizin üçün çoxlu qapılar açacaq. Bir çox əkizlər nüfuzlu insanlarla faydalı əlaqələr qura biləcəklər. İşgüzar münasibətlərin romantik bir dönüş alması ehtimalı var bir dəfəlik, lakin nəzərə çarpan nağd pul daxil olmaları istisna edilmir. Ən iddialı və cəsarətli planları həyata keçirməyin vaxtıdır. Əvvəllər müdaxilə etməyə çalışanlar da sizə kömək etməyə hazırdır. İntuisiya sizə bu cür müttəfiqlərə nə dərəcədə etibar edə biləcəyinizi söyləyəcək. Bu yaxınlarda sizi incidən insan vəziyyəti düzəltməyə çalışacaq. Uzun müddətdir davam edən fikir ayrılıqları dərhal olmasa da unudulacaq, günün ikinci yarısı diqqətinizi ev işlərinə cəmləməyə imkan verəcək. Bu vaxt alış-veriş üçün münasibdir, həm sizi, həm də yaxınlarınızı sevindirəcək şeyləri səhvsiz seçəcəksiniz. Heç vaxt qarşılaşmadığınız bir sıra məsələləri tez həll edəcəksiniz. Hər şeyi tək başına etməyə çalışmayın, həmkarların və ya dostların köməyi çox faydalı olacaq, gündəlik problemlərin həllinə bir az vaxt sərf etməli olacaqsınız, lakin bu, əhvalınızı pozmayacaq. Ola bilsin ki, köhnə dostlar ziyarətə gəlsinlər və gözəl vaxt keçirəcəksiniz, müxtəlif insanlarla çoxlu ünsiyyət olacaq. Yaxın gələcəkdə sizə faydalı ola biləcək şəxsləri dəvət etmək üçün əlverişli zamandır. Xərçəng. Asan gün deyil. Sizin üçün önəmli olan insanlarla fikir ayrılıqları yarana bilər. Münasibətlərin pisləşməsi ehtimalı azdır, lakin bəzi xoşa gəlməz anlar yaşamalı olacaqsınız. Mübahisələrdən qaçmağa çalışın, onlar heç bir fayda gətirməyəcək, ancaq bütün həmsöhbətləri əsəbləşdirəcəklər. Böyük miqyaslı və əmək tutumlu layihələrə başlamamalısınız, parlaq peşəkar qələbələr qazanmaq, rəqiblərinizdən üstün olduğunuzu sübut etmək, mürəkkəb və vacib layihələrdə işinizdə irəliləmək şansınız olacaq. Həmkarlar və rəhbərliklə fikir ayrılıqları mümkündür, lakin hamının sizin haqlı olduğunuzu etiraf etməsi çox vaxt aparmayacaq. Artan cazibə və optimist münasibət sizə çox səy göstərmədən istənilən problemin öhdəsindən gəlməyə imkan verəcək. Ətrafınızdakılar sizi həvəslə yarı yolda qarşılayacaq, kömək təklif edəcəklər. Bir çox xərçənglər gəlirlərində cüzi artım yaşayacaqlar. Müxtəlif insanlarla danışıqlarda uğur qazanacaqsınız. Planlaşdırılmamış səfərlər və gözləmədiyiniz görüşlər mümkündür. Talı sizi əvvəllər həyatınızda çox mühüm rol oynamış bir insanla qarşılaşa bilər. Münasibətləri bərpa etmək şansı olacaq. Bununla belə çox şey sizin təşəbbüs göstərməyə, ilk addımı atmağa və ya səhvlərinizi etiraf etməyə hazır olub olmamağınızdan asılıdır. Rutin işlərin öhdəsindən yaxşı gələcəksiniz, onlar xüsusilə yorucu görünməyəcək. Böyük ideyalar günortadan sonra yarana bilər, lakin onların həyata keçirilməsi üçün əlverişli məqam bir az sonra gələcək, günün ikinci yarısı ünsiyyət üçün əlverişlidir. Təcrübəli dostlarınız və ya qohumlarınızla məsləhətləşin, şübhəsiz ki, faydalı məsləhətlər alacaqsınız. Həmkarlarınızdan və ya çoxdankı dostlarınızdan biri ilə romantik hekayənin başlaması ehtimalı var, bugün romantik münasibət başlasa, sürətlə inkişaf edəcək. Ancaq unutmayın ki, həddən artıq sadəlövhlük heç kimə fayda verməmişdir. Axşama doğru bir çox xərçənglər yaradıcılıq qabiliyyətlərini oyadacaqlar. Duyğuların öhdəsindən gəlmək daha asan olacaq. Həyata keçirməyə çalışmalı olduğunuz maraqlı ideyalar ortaya çıxacaq. Şir. Evinizdə və işinizdə işləri qaydaya salmaq üçün yaxşı gündür. Uzun müddətdir təxirə saldığınız bir çox işin öhdəsindən gələ biləcəksiniz. Ağlabatan yanaşma və nizam-intizam sayəsində siz lazımsız xərclərdən və tələsik hərəkətlərdən qaça biləcəksiniz. Sizin üçün faydalı ola biləcək insanlarla münasibətləri bərpa etmək üçün əlverişli andır. Gün çətin və gərgin keçəcək, bəzi gözlənilməz hadisələr və ya xoşa gəlməz sürprizlər olmadan baş verməsi ehtimalı azdır. Xüsusilə yeni bir işə başlasanız, sakit qalmaq sizin üçün çətin olacaq.
yolda çətinliklər yarana bilər, onları necə aradan qaldıracağınız dərhal aydın olmayacaq və ətrafınızdakılar istənməyən və olduqca axmaq məsləhətlər verəcəklər, yaxınlarınızla ünsiyyət sizə sevinç bəxş edəcək. Gün ərzində onların dəstəyini hiss edəcəksiniz. Gözlənilməz hədiyyələr və xoş sürprizlər mümkündür. Sizi güc və ilham dalğası gözləyir. Məqsədlərinizə çatmaq asan olacaq. Xoş emosional əhval-ruhiyyə hər hansı kiçik çətinliklərin öhdəsindən gəlməyə kömək edəcək, çox şey yaxşı nəticə verəcək, buna görə də bəzi çətin işlərin öhdəsindən gələ bilərsiniz və ya əvvəllər alınmayan bir işə qayıda bilərsiniz. Səyləriniz sayəsində başqalarının bacara bilmədiklərinin öhdəsindən asanlıqla gələcəksiniz, daha sonra ehtiyatlılıq və detallara diqqət tələb edən daha çətin bir dövr olacaq. Qərar verməkdə tələsməmək daha yaxşıdır. Vəziyyəti başa düşmək və ən yaxşı şəkildə necə davranacağınızı anlamaq üçün sizə bir az vaxt lazımdır. Köhnə tanışlardan məsləhət ala bilərsiniz, onların biliyi və təcrübəsi sizin üçün faydalı olacaq, planlaşdırılmamış maliyyə gəlirləri ehtimal olunur. Həm həmkarlarla, həm də sevdiklərinizlə vacib məsələləri müzakirə etmək üçün yaxşı dövrdür. Bir çox şirlər əməkdaşlığa və ya uzunmüddətli dostluğa çevrilə biləcək gözlənilməz tanışlıqlara sahib olacaqlar. İşgüzar münasibətlər romantik münasibətlərə çevrilə bilər, bir çox şirlər dostluqdan istifadə etsələr, uğur qazana biləcəklər. Dostlarınızla iş məsələlərini müzakirə etməyin zərəri yoxdur. Qız Gün mühüm və iri miqyaslı işlər üçün çox münasib deyil. Amma rutin işlərin öhdəsindən gəlmək çətin olmayacaq. Bəzi qızlar əsəbliyə meyilli olacaqlar. Bir az güc itkisi ola bilər, buna görə də istirahət etmək və gücünüzü bərpa etmək üçün vaxt ayırmalısınız. Mübahisəli məsələlərdə yaxınlarınızla tez bir zamanda razılığa gəlmək həmişə mümkün olmayacaq, ancaq təmkinli və dinc olsanız, sonda bir kompromis tapacaqsınız. İş üçün ideal gündür, rəqibləriniz üzərində qeyd-şərtsiz qələbə qazana və karyera nərdivanına qalxa biləcəksiniz. Bununla belə, rəhbərliyin və nüfuzlu insanların dəstəyinə arxalanmamalısınız. Artan həssaslıq digər insanların gizli motivlərini anlamağa kömək edəcək. İstənilən çətin vəziyyətdən optimal çıxış yolunu tapa biləcəksiniz. İlham dalğası sizə enerji verəcək və hətta cəsarətli ideyaları həyata keçirməyə imkan verəcək. Bununla belə, başqalarına güvənməyə tələsməyin, onlardan bəziləri sizdən üstün olmağa çalışa bilər. Bəzi gözlənilməz hadisələr və xoş sürprizlər ola bilər. Plana uyğun hərəkət edə bilməyəcəksiniz. Yolda improvizasiya etməli olacaqsınız. Bununla belə, gərgin anlar və ixtişaşlar mümkündür. Sizi başa düşən və dəstəkləyənlərlə daha çox vaxt keçirməyə çalışın. Ola bilsin ki, siz uzun izahatlardan və əsaslandırmalardan qaçaraq, sadəcə olaraq ruhunuzda olanlar barədə danışmaq istəyəcəksiniz. Belə anlarda yaxınların dəstəyi əvəzsizdir, evdəki problemləri həll etməli olacaqsınız. Ailə üzvləri ilə xırda fikir ayrılıqları ola bilər, lakin bu, ciddi mübahisəyə səbəb olmayacaq, yeni romantik maraq sizi həyatdakı dəyişikliklər haqqında ciddi düşünməyə vadar edəcək, lakin əvvəlki öhdəliklər ideyalarınızı dərhal həyata keçirməyə mani olacaq. İstədiyinizi əldə etməyin həmişə mümkün olmadığını qəbul etməyə dəyər, lakin bəyəndiyiniz planları həmişəlik unutmaq üçün heç bir səbəb yoxdur, axşam üçün də ciddi bir şey planlaşdırmamalısınız. Xoş işlərlə məşğul olun, köhnə hobbinizi xatırlayın, yaxın dostlarınızı ziyarətə dəvət edin. Tərəzi Enerjili və şən olacaqsınız. Qətiyyətli münasibət sizə bir çox işlərin öhdəsindən gəlməyə imkan verəcək. Planlar qurmaq və onları yaxınlarınızla müzakirə etmək üçün yaxşı gündür. Ən cəsarətli ideyaları belə həyata keçirə biləcəksiniz. Bəzi tərəzilər çoxdan arzuladıqları bir şeyi hədiyyə olaraq alacaqlar. Bir çox dostluq işiniz üçün faydalı olacaq. Gün yeni şeylər öyrənmək, üfüqlərinizi genişləndirmək və yüksək səviyyəli həmkarların təcrübəsindən öyrənmək üçün münasibdir. Sizi həyata keçirmək üçün geniş bilik tələb edən maraqlı vəzifələr gözləyir. Səhvlər mümkündür. Ancaq özünüzə çox güvənməsəniz və təcrübəli insanların məsləhətlərinə qulaq assanız, o zaman ciddi səhvlərə yol verməyəcəksiniz. Əldə olunan nəticələr sizi sevindirəcək və başqalarını heyran edəcəkdir. Bəzi tərəzilər rəhbərlikdən layiqli dəstək alacaqlar. Liderlik keyfiyyətlərini nümayiş etdirmək və həmkarlarının gözündə nüfuzunu gücləndirmək imkanınız olacaq. Kiçik şeylərə diqqət yetirmək və heç nəyi gözdən qaçırmamağa çalışmaq vacibdir. Pis gün deyil, amma yenə də onu buludsuz adlandırmaq olmaz.
Öyrəndiyiniz gözlənilməz hadisələr, qəribə xəbərlər, təəccüblü təsadüflər taleyin ipuçları ola bilər. Planlaşdırılmamış səfərlər də daxil olmaqla uğurlu səfərlər mümkündür. Bir çox tərəzi həm mənzərənin dəyişməsindən, həm də haqqında çox eşitdikləri yerləri ziyarət etmək fürsətindən ilhamlanacaq. Günün ikinci yarısı ünsiyyət üçün əlverişlidir. Siz nəinki əyləneceksiniz, həm də yeni bir şey öyrənə biləcəksiniz. Yaşlı qohumlarla anlaşmaq həmişə asan olmayacaq və dostlarınız həmişə hərəkətlərinizin motivlərini başa düşməyəcəklər. Ancaq sevdiyiniz insandan ehtiyac duyduğunuz qeyri-məhdud mənəvi dəstəyi ala bilərsiniz. Mümkündür ki, həmkarlarınızdan, tərəfdaşlarınızdan və ya çoxdankı dostlarınızdan biri ilə münasibət başlaya bilər. Axşam çölə çıxmaq və ya mədəni tədbirdə iştirak etmək üçün münasibdir. Siz parlaq təəssüratlar alacaqsınız. Əqrəb. Gün o qədər də yaxşı başlamayacaq. Əhval-ruhiyyəniz idealdan uzaq olacaq, belə ki, hətta kiçik problemlər də olduğundan daha ciddi görünəcək. Bu vəziyyətdə biznesə başlamamalı və yaxınlarınızla ünsiyyət qurmamalısınız. Birincisi, müsbət olmağa çalışın və tək başına xoş bir şey edin. Bu, emosiyalarınızın öhdəsindən gəlməyə kömək edəcək və sonra günün qalan hissəsi kifayət qədər yaxşı keçəcək. Heç yerə tələsməməyə çalışın və əvvəllər qurduğunuz planlara sadiq qalın. Bu taktika sizə bir çox sahələrdə təsirli uğur qazanmağa imkan verəcək. Bugün işgüzar danışıqlar, dövlət rəsmiləri ilə görüşlər, müqavilələr bağlamaq üçün münasibdir. Gününüzü vacib işlərlə başlamayın. Diqqətinizi əsas şeyə cəmləmək və xırda şeylərlə diqqətinizi yayındırmamaq sizin üçün çətin olacaq. Həmkarlar və ya tərəfdaşlarla qarşılıqlı anlaşmaya nail olmaq da çətin olacaq. Münasibətlərə zərər verməmək üçün duyğularınızın öhdəsindən gəlməyə çalışın. Qabiliyyətləriniz, bilik və bacarıqlarınızı daha effektiv şəkildə nümayiş etdirin. Məhkəmədə problemlərinizi, hüquqi məsələləri həll etmək olar, gün pis deyil, amma sürprizlərlə doludur. Onlar səni həmişə xoşbəxt etməyəcəklər. Ola bilər ki, planlarınızı dəyişməli, çoxdan gözlənilən görüşü təxirə salmalı və ya maraqlı tədbirdə iştirakdan imtina etməli olacaqsınız. Bundan çox narahat olmamağa çalışın, yaxınlıqda məsləhətləşə biləcəyiniz insanların olması yaxşıdır. Öz təcrübəniz düzgün qərar vermək üçün kifayət etməyə bilər, bir az səy göstərsəniz, günün ortasına qədər əhvalınız yaxşılaşacaq, ictimai həyatda aktiv iştirak çoxlu xoş tanışlıqlar vəd edir. Romantik maraq da mümkündür. Səfərlərə çıxan əqrəblər daha diqqətli olmalıdırlar. Burada bezdirici hadisələr və uğursuz təsadüflər mümkündür. Bir çox əqrəblər tezliklə faydalı olacaq vacib insanlarla əlaqələr qura biləcəklər. Çoxdan gözlənilən xəbərləri alacaqsınız. Dostlar və qohumlar işlərinizə qarışmağa çalışacaq və siz onların enerjisini düzgün istiqamətə yönəldə biləcəksiniz. Ox atan. Emosiyalarınızın öhdəsindən gələ bilsəniz, gün yaxşı keçəcək. Artan həssaslıq sevdiklərinizlə ümumi dil tapmağınıza mane olacaq. Hər şeyi çox şəxsi qəbul etməməlisiniz, heç kim sizi incitməyə və ya qəsdən təhqir etməyə çalışmayacaq. Hər hansı bir anlaşılmazlığa aydınlıq gətirmək daha yaxşıdır, amma nəzakət və dostcasına münasibət haqqında unutmayın. Çətin işlərin öhdəsindən yaxşı gəlmək və ən çətin problemlərin həllində irəliləyiş əldə etmək şansı olacaq. Keçmişdə verdiyiniz vədləri yerinə yetirəcəksiniz və bu, əvvəllər sizi kiçik hesab edən insanların hörmətini qazanmağınıza kömək edəcək. Və intuisiya sizə çətinlikləri tez aradan qaldırmaq üçün necə hərəkət edəcəyinizi söyləyəcək. Gün ünsiyyət üçün xüsusilə əlverişlidir. Hətta mübahisəli məsələlərdə ciddi səy göstərmədən razılaşmaq mümkün olacaq. Danışıqlar yaxşı gedəcək. Bağlanan sövdələşmələr sərfəli olacaq. Əlavə maliyyə gəlirlərini istisna etmək olmaz, lakin xərclər hələ də diqqətlə nəzərdən keçirilməlidir. Bəzi vacib problemləri necə həll edəcəyinizi başa düşəcəksiniz. Hər kəs düşüncə tərzinizi dərhal başa düşməyəcək, buna görə də səbirli olun və sadə şeyləri bir neçə dəfə izah etməyə hazır olun. Bəzi oxatanlar xırda şeylərə görə qəzəblənəcəklər, lakin bürcün əksər nümayəndələri emosiyalarının öhdəsindən gələ biləcəklər. Günün ikinci yarısı isə baş gicəlləndirici uğur vəd etmir. Bir çox oxatan başqalarında güclü təəssürat yarada biləcək. İşgüzar münasibətlərin romantikaya çevrilməsi ehtimalı var, yeni tanışlıqlar maraqlı təəssüratlar gətirəcək və uzun müddətli dostluğun başlanğıcı olacaq. Əvvəllər gərgin olan münasibətləri yaxşılaşdıra. Mübahisədə olduğunuz insanlarla barışa biləcəksiniz. Yeni tanışlarınız sizi dərhal bəyənəcəklər.
Ancaq şübhəli şəxslərlə əlaqə saxlamaq riski var, ona görə də diqqətli olun. Günortadan sonra Oxatan ailəsi ən yaşlı və ya kiçik qohumlarına kömək etməli olacaq. Bu, münasibətlərinizə faydalı təsir göstərəcək, bir-birinizi daha yaxşı başa düşəcək və qarşılıqlı inamı gücləndirəcəksiniz. Oğlaq. Səhərdən güc və enerji artımı hiss edəcəksiniz. Uzun müddətdir başlamağa cəsarət etmədiyiniz irimiqyaslı layihələrə başlamaq üçün doğru andır. Eyni zamanda tələsməməlisiniz. Qərarları diqqətlə qəbul edin və etibar etdiyiniz insanlardan məsləhət almaqdan çəkinməyin. Bəzi oğlaqlar əlavə pul qazanmağın yolunu tapacaqlar. Aktiv ünsiyyət, yeni tanışlıqlar və mövcud münasibətlərin inkişafı üçün yaxşı gündür. Özünüz xırda şeylərdən narahat olmayacaqsınız və yaxınlarınızın bunu etməsinə icazə verməyəcəksiniz. İş problemlərinin öhdəsindən tez gələ biləcəksiniz. Nümayiş etdiyiniz işgüzar keyfiyyətlər ən yüksək qiymətləndiriləcək. Ola bilər ki, çox nüfuzlu insanlar onlara diqqət yetirsinlər və sizə əməkdaşlıq təklif etsinlər. Çox uğur qazanacaqsınız. Böyük miqdarda iş xırda şeylərə səpələnməyə imkan verməyəcək. Uzun müddətdir təxirə salınmış, yığılmış işlərin öhdəsindən gələ biləcəksiniz. Sevdiyiniz insanla münasibətlərdə problemlər yaratmayın. Səhhətinizə fikir verin. Enerji səviyyənizin aşağı düşməsi xoşagəlməz situasiyaya təkan verə bilər. Ani hisslərə əsaslanan addımlar zamanı deyil. Uzun müddətli layihəni, aldığınız sifarişi, biznesi təhlükəyə atmayın. Emosiyaların partlayışlarından çəkinin, onlar uğurunuza mani ola bilər. Bugün ulduzlar sizin tərəfinizdə olacaq. Onların dəstəyi ilə siz öz peşəkar sahənizdə çox şeyə nail olacaqsınız. Bəzi oğlaqlar çoxdankı rəqiblərini tərksilah etmək və gizli düşmənləri üzə çıxarmaq üçün bir yol tapacaqlar. Bürcün demək olar ki, bütün nümayəndələri kiçik təfərrüatları yadda saxlamaq və başqalarının gözdən qaçırdığını fərq etmək qabiliyyətindən faydalanacaqlar. Ola bilər ki, günün ikinci yarısında şəxsi münasibətlərlə bağlı mühüm qərarlar qəbul etməli olacaqsınız. Bu o qədər də çətin olmayacaq, çünki zamanla intuisiyanıza diqqət yetirəcəksiniz, hər şeyin öhdəsindən gələcəksiniz, ancaq gözlədiyinizdən daha çox enerji sərf edəcəksiniz. Ailənizdən və dostlarınızdan kömək istəməkdən çəkinməyin, yəqin ki, rədd edilməyəcəksiniz, siz cazibədar, şirin və mehribansınız. Sadəcə hadisələrin öz axarı ilə getməsinə icazə verin, axşam ciddi məsələlərin müzakirəsi, mübahisələr və müzakirələr üçün əlverişlidir. Dolça. Planladığınız hər şeydə uğur qazanacaqsınız. Emosional yüksəliş və güc artımı sayəsində çox şeyə nail olacaqsınız. Uzun müddətdir təxirə salınmış işlərin öhdəsindən gələ biləcəksiniz. Qohumlarla vacib məsələləri müzakirə etmək üçün əlverişli andır. Bir-birinizi tez başa düşəcək və kompromis həll yolu tapacaqsınız. Alışveriş üçün yaxşı gündür, hətta kortəbi alışlar da uğurlu olacaq, qohumlarınızın və sevdiyiniz insanın köməyinə arxalana bilərsiniz və dostlarınız onlardan bir şey istəsəniz, yəqin ki, imtina etməyəcəklər. Beləliklə, bütün çətinliklərin öhdəsindən tək gəlməyə ehtiyac yoxdur. Qətiyyət və əzmkarlıq bir çox vacib problemləri həll etməyə kömək edəcək. Toplanmış təcrübə və işgüzarlıq başqalarının məsləhətindən daha faydalı olacaq. Çoxlarını haqlı olduğunuza inandıra və əvvəllər müntəzəm olaraq toqquşduğunuz insanların rəğbətini qazana biləcəksiniz. Çox işiniz olacaq. Yalnız öz problemlərinizi həll etməyə deyil, həm də çətin vəziyyətə düşənlərə kömək etməyə hazır olun. Unutmayın, başqaları üçün etdiyiniz hər şey sizə də fayda verəcək. Bürcün digər nümayəndələri son dərəcə dəyərli məlumatlar alacaqlar, şəxsi münasibətlər ahəngdar şəkildə inkişaf edəcək. Yaxınlarınızla heç bir fikir ayrılığı olmayacaq və bugün ilk dəfə qarşılaşdığınız insanlarda xoş təəssürat yaradacaqsınız, önəmsiz söhbətlər və dedikodularla diqqətinizi yayındırmamağa çalışın. Spontan satın almalardan və lazımsız xərclərdən çəkinin. Xərcləmədə ehtiyatsızlıq maliyyə çətinliklərinə səbəb ola bilər. Sevdiklərinizlə qarşılıqlı anlaşmaya nail olmaq asan olmayacaq. Sevdiyiniz insanla mübahisə ehtimalı yüksəkdir, kariyerə yüksəlişi mümkündür. Uğurlu qərarlar sizi pis niyyətlilər üzərində qələbə və güclərin rəğbətini təmin edəcək. Dövlət qurumlarının nümayəndələri ilə təmaslar problem gətirməyəcək. Boş vaxtınızı faydalı keçirməyə çalışın, ev işlərini də unutmayın, dolçaların əksəriyyəti üçün dünyaya çıxmaq onlara böyük sevinç gətirəcək. Maraqlı insanlarla yeni tanışlıqlar və ya qeyri-adi münasibətlərin qurulması mümkündür.
balıq. Çox şey sizə heç bir şey kimi görünəcək. Hətta xoşa gəlməz hallar da sizi narahat edə və müsbət münasibətdən məhrum edə bilməyəcək. İstənilən sürprizin öhdəsindən gələ biləcəksiniz, ciddi problemlər yaranmayacaq. Ciddi söhbətlər və şəxsi həyatınızda dəyişikliklər üçün yaxşı gündür. Əgər qətiyyətli addımlar atmaq niyyətindəsinizsə, buna gedin, ulduzlar sizin tərəfinizdədir. Bütün ümidlər gerçəkləşmir, ancaq kiçik uğursuzluqlar üçün çox narahat olmayacaqsınız. Bu uğur qazanmaq üçün kifayət edəcəkdir. Biznesə ciddi yanaşma sizə rəqibləriniz üzərində üstünlük əldə etməyə və pis niyyətli insanları tərk silah etməyə kömək edəcək. Bəzi balıqlar maraqlı iş təklifləri alacaqlar, həmkarlarınızla aktiv ünsiyyət qurmamalısınız, ortaq dil tapmaq sizin üçün çətin olacaq. Hər şeyi özünüz etmək, başqalarına onlardan nə istədiyinizi izah etməkdən daha asan olacaq. Xərclərinizdə diqqətli olmalısınız, planlaşdırdığınızdan daha çox xərcləmə riski var, bugün xüsusilə israrlı olacaqsınız və buna görə də çoxdan qarşıya qoyduğunuz məqsədlərə çata biləcəksiniz. Səyləriniz zəngin şəkildə mükafatlandırılacaq. Mümkündür ki, bəzi cəhdləriniz çox nüfuzlu insanların dəstəyini alsın. Onların sayəsində hədəflərinizə tez çatacaqsınız, yaxşı təəssürat yaratmaq asan olacaq, təbii və rahat davranmaq kifayətdir. Köhnə tanışlarla münasibətlərdə yaxşılığa doğru dəyişikliklər ola bilər. Bir-birinizi daha yaxşı başa düşməyə başlayacaqsınız, bir çox balıqlar faydalı bir bacarıq öyrənə biləcəklər. Alış-veriş sərfəli olacaq, yaxın dostlar və ya sevilən insanla ünsiyyət çətin gündən sonra təkan verəcək, günün ikinci yarısında ailə məsələlərinə fikir verməli olacaqsınız və buna sevinəcəksiniz. Yaxınlarınızın qayğısına qalmaq və çətin vəziyyətə düşənlərə dəstək olmaq imkanı olacaq. Problemlərin öz başına, sakit şəkildə həllini tapacağını düşünməyin. Yeni avadanlığın öyrənilməsi və ya proqram təminatının araşdırılmasına vaxt sərf edin, romantik bir görüş məyus etməyəcək, bəzi balıqlar yüksək intuisiya hiss edəcəklər. Məntiqi arqumentlərin gücsüz olduğu çətin vəziyyətlərdə həll yolu tapmağa kömək edəcək. Sizin anlayışınız digər insanları asanlıqla qazanmağa kömək edəcək.